Koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədilə operativ qərargah tərəfindən bayram günlərində bəzi məhdudlaşdırıcı tədbirlərin görüləcəyi barədə sosial şəbəkələrdə iddialar səsləndirilir. Bir çox insanlar 15 mart tarixindən SMS icazə sisteminə keçiləcəyini deyir. Məsələ ilə bağlı Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov Axaras saytına bunları deyib. SMS icazə və ya hansısa məhdudlaşdırıcı tədbirlər barədə hələ ki heç bir dəqiq məlumat və ya qərar yoxdur. Bu barədə hər hansı bir yeni məlumat olarsa ictimaiyyətə açıqlanacaq. Düşünürəm ki, vətəndaşlarımız qoyulan qaydalara daha dəqiq əməl etsələr, o zaman qapanmaya gedilməyəcək deyə İbrahim Məmmədov sözlərini əlavə edib.